Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycanda rəsmi səfərdə olan Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bugün Milli Məclisin növbədən kənar sessiyasında çıxış edib. Bu çıxışı zamanı Zəngəzur dəhlizindəki dəmir yolu ilə bağlı fikirlər səsləndirib. Prezident deyib ki, Zəngəzur dəhlizindəki dəmir yolu ilə ermənilər Moskvaya gedə biləcəklər. Bununla da onlar blokadadan çıxmış olacaqlar. Erdoğan bölgədəki düşmənçiliyin ortadan qalxmalı olduğunu bildirib. O deyib ki, dünyanın problemləri bitməyib, amma bir olsaq bunları həll edə bilərik. Rəcəb Tayyip Erdoğan Milli Məclisdə çıxış zamanı diqqət çəkən məqamlardan biri də onun Azərbaycanın şairi Bəxtiyar Vahabzadədən şeir deməsi idi. Erdoğan çıxışı zamanı Vahabzadənin Azərbaycan Türkiyə şeirinin iki bəndini səsləndirib. Artıq iyunun 10-dan etibarən ölkəmizə bir sıra ölkələrin vətəndaşlarının gəlməsinə icazə verilib. İyunun 21-dən isə vaksinasiyanın əhatəlik dairəsinin daha geniş olduğu ölkələrdə epidemioloji vəziyyətin davamlı surətdə yaxşılaşdığını nəzərə alaraq ABŞ, Bəhreyn, Birləşmiş Ərəb Əmirlikləri, Böyük Britaniya, İsrail, Macaristan və Qətərdən vətəndaşların Azərbaycana gəlməsinə icazə veriləcək. Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, qeyd olunan ölkələrin vətəndaşlarının Azərbaycan Respublikasına səfər etməsi üçün aşağıdakı tələblər gözlənilməlidir. Yaşı 18-dən yuxarı olan sərnişinlərin tam vaksinasiya olunması və ya COVID-19 xəstəliyindən sağalması barədə müvafiq ölkənin verdiyi rəsmi sənədin və uçuşdan əvvəl 72 saat ərzində verilmiş COVID-19-a dair PCR testinin negativ nəticəsini təsdiq edən rəsmi sənədin təqdim olunması, 1 yaşdan 18 yaşa dək olan sərnişinlərin uçuşdan əvvəl 72 saat ərzində verilmiş COVID-19-a dair PCR testinin negativ nəticəsini təsdiq edən rəsmi sənədin təqdim olunması, yaşı 1 yaşdan aşağı olan uşaqlar üçün COVID pasportu və PCR test nəticəsinə dair sənədlər tələb olunmur. Azərbaycan Respublikasına birbaşa uçuşlar icra edən bütün aviadaşıyıcılar yalnız müvafiq tələblərə cavab verən sərnişinləri qeydiyyat almalıdırlar. Azərbaycan ərazisinə daxil olarkən sərhəd nəzarətindən keçdikləri zaman müəyyən edilmiş tələblərə cavab verməyən sərnişinlər ölkə ərazisinə buraxılmır və aviadaşıyıcının hesabına həmin reyslə geri qaytarılır. Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidmətinin əməkdaşlarının həyata keçirdiyi əməliyyatlar nəticəsində cari ilin 14 iyun tarixində ümumi çəkisi 154 kg 500 qram narkotik və psixotrop vasitələrə bənzər maddələrin İran İslam Respublikasından Azərbaycan Respublikasına keçirilməsinin qarşısı alınıb. DSX-nın mətbuat mərkəzindən verilən məlumata görə iyunun 14-ü saat 3:00 radələrində DSX sərhəd qoşunlarının Horadiz sərhəd dəstəsinin Cəbrayıl rayonu Mahmudlu kəndi yaxınlığında yerləşən sərhəd zastavasının ərazisində içərisində bir nəfər olan Ford markalı 99ZL240 dövlət nömrə nişanlı avtomobilin əraziyə yaxınlaşması, avtomobildəki şəxsin düşərək özünü şübhəli aparması sərhəd naryadının diqqətini cəlb edib. Şübhəli şəxs sərhəd naryadının dayan əmrinə tabi olmayaraq əraziyədən uzaqlaşmağa cəhd göstərib. Onun avtomobili təqib olunaraq Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndi ərazisində saxlanılıb. Ağstafa rayon sakini 1993 il təvəllüdlü Musayev Samir Nəcəfoğlu olması müəyyənləşdirilmiş şəxsin idarə etdiyi avtomobilə baxış keçirilərkən 5 ədəd idman çantasının içərisində təxminən çəkisi 111 kg 900 qram narkotik və psixotrop vasitəyə bənzər maddələr aşkar olunaraq götürülüb. Narkotik maddələrin sifarişçilərinin müəyyənləşdirilməsi məqsədi ilə Baş Prokurorluğun və Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birgə keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Göygöl rayonu ərazisində həmin rayon sakini 1996 il təvəllüdlü Abdullayev Anar Elmanoğlu saxlanılaraq istintaqa cəlb edilib. Eyni tarixdə saat 5:55 radələrində DSX-nın sərhəd qoşunlarının Göytəpə sərhəd dəstəsinin Cəlləbat rayonu Məlik Qasımlı kəndi yaxınlığındakı sərhəd zastavasının xidməti ərazisində sərhəd naryadı tərəfindən bir nəfər naməlum şəxs İran İslam Respublikasından Azərbaycan ərazisinə keçməyə çalışıb. Sərhəd zastavası silaha komandası üzrə
qaldırılıb, xidmət ərazi qapadılıb. Sərhəd naryadı tərəfindən dayan əmrinin verilməsinə və havaya xəbərdarlıq ateş açılmasına baxmayaraq, sərhəd pozucusu əmrə tabi olmayaraq silahlı müqavimət göstərərkən, sərhəd naryadı tərəfindən dövlət sərhədi haqda Azərbaycan Respublikası qanunun tələblərinə tam uyğun olaraq silah tətbiq olunub və cinayətkar zərərsizləşdirilib. Hadisə baş verən əraziyə baxış zamanı kədət çantanın içərisində təxmini çəkisi 42 kg 600 gram narkotik və psixotrop maddələr və külli miqdarda xarici valyuta 11.500 ABŞ dolları aşkarlanıb. Faktla bağlı İran İslam Respublikası tərəfi dərhal məlumatlandırılıb. Müqabil tərəfin sərhəd nümayəndəsinin və Azərbaycan Respublikasının prokurorluq orqanlarının əməkdaşlarının iştirakı ilə hadisə yerinə baxış keçirilib. İkinci Qarabağ müharibəsi qazisi Zeynal Füzulioğlu Şah Hüseynov bugün dünyasını dəyişib. İki həftə öncə komaya düşən şəhidimiz Bakı Respublika Neurocərrahiyyə Xəstəxanasında müalicə alırdı. Zeynal Hüseynov müharibə başlayandan cəbhəyə könüllü yollanıb və kəşfiyyat bölüyündə xidmət edib. Allah rəhmət eləsin. Avropada COVID sertifikatının tətbiqinə başlanılır. Bu barədə Avropa Komissiyasının prezidenti Ursula von der Leyen məlumat verib. O deyib ki, Belçika Avropa İttifaqına üzv ölkələrin vətəndaşlarının daxildə karantin müddəti qoyulmadan və PCR testi olmadan səyahət etməsinə imkan verən Avropa Yaşıl Rəqəmsal Buraxılış Vəsiqələrinin COVID sertifikatının sınaq rejimində tətbiqinə başlayıb. Bu vəsiqələr iyulun 1-dən qüvvəyə minəcək. Ursulanın sözlərinə görə, Avropa ölkələri öz vətəndaşlarının səfərlərini asanlaşdırmaq üçün bunu daha tez tətbiq edə bilərlər. Çoxdan gözlənilən görüş bugün nəhayət ki baş tutdu. Belə ki, Rusiya prezidenti Vladimir Putin və Amerika Birləşmiş Ştatlarının yeni seçilmiş prezidenti Joe Biden bugün İsveçrənin paytaxtı Cenevrədə görüşdülər. Görüşün keçiriləcəyi La Grange villasına ilk olaraq Putin, 12 dəqiqə sonra isə Biden daxil olub. Prezidentlər İsveçrə prezidenti Guy Barmölə foto şəkil çəkdirdikdən sonra görüşə başlayıblar. Ermənistanda seçkilərə sayılı günlər qaldıqca hərarət də yüksəlir. Çox yaxın zamanda Ermənistanı geniş miqyaslı mitinglər bürüyəcək. Ermənistanın Juhovurd qəzetinin yazdığına görə hakim komandanın bir hissəsi hesab edir ki, iş mitinglərə qədər gedib çatmayacaq, çünki lazımi səsi toplamaq mümkün olacaq. Bu baxımdan Paşinyanın əsas məqsədinin Respublika meydanında müxalifətin miting keçirməsinin qarşısını almaq olduğu deyilir. Məhz buna görə də baş nazirin səlahiyyətlərini icra edən Paşinyan 21-24 iyun tarixində necə deyirlər meydanı bron edib deyə Juhovurd qəzeti yazıb. Qəzetin verdiyi məlumata görə Paşinyan və komandası seçkilərdə qalib gələcəyinə əmindir. Buna görə də seçkidən sonra müxalifətin mitinqləri fonunda gərginliyin yaranması istisna edilmir. Bununla bağlı hüquq mühafizə orqanlarına artıq müvafiq göstərişlər də verilib. Ermənistanın keçmiş prezidenti Serj Sarkisyanın qardaşı oğlu Nerik Sarkisyan 3 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Ermənistan mətbuatının yazdığına görə Sarkisyanın qardaşı oğlu məhkəmə qərarı ilə 5 il 5 aylığına həbs cəzası alıb. Məhkəmə onun həbsdə qaldığı müddəti nəzərə aldıqdan sonra 3 il 6 ay 23 gün müddətinə azadlıqdan məhrum etmə cəzası verib. Nerik Sarkisyan qanunsuz silah-sursat, narkotik və psixotrop tipli maddələrin dövriyyəsi və insan uğurluğunun təşkilində təqsirləndirilir. Və sonda sabahı olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava əsasən yağmursuz keçəcək, cənub küləyi əsəcək, gecəyə doğru şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 20-24, gündüz 31-36 dərəcə isti, Bakıda gecə 21-23, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə üstünü, nisbi rütubət gecə 60-70, gündüz 35-40% təşkil edəcək. Abşeron çimərliklərində cənub küləyi əsəcək, axşam şimal qərb küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Bilgəh, Zaqulbada 23-24 dərəcə, Türkan, Hövsan, Sahil, Şıxda 24-25 dərəcə isti olacaq. Rayonlarda da hava əsasən yağmursuz keçəcək, lakin gündüz yüksək dağlıq ərazilərdə şimşək çaxacaq, qısa müddət
şiddətli yağış yağacaq. Dolu düşəcəyi gözlənilir. Səhər bəzi dağlıq ərazilərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 34-39 dərəcə. Dağlarda gecə 12-17, gündüz 22-27 dərəcə isti olacaq. Tibbi metroloji proqnoza gəlincə isə metroloji amillərin zəif tərəddüdü gözlənilir ki, bu da metroəsas insanlar üçün əsasən əlverişli hava şəraitidir. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.